Salam şahidler, mənlər sizin 6-cı sinifdən mövzu 25, 20 və 26-nın, yəni çiçək qrupları və toxumun quruluşu mövzularının tapşırıqlarını zaten paylaşacağım. Daha tapşırıqlara. Birinci tapşırıqda bizden uyğunluq istəyir şahidlər, yəni bitkilərin, hansı bitkilə, hansı çiçək qrupu var deyə biz bunu uyğunlaşdırmalıyıq, canı uyğunlaşdıraq. Birinci bitki 3 yarpaq yöncə, 3 yarpaq yöncə də çiçək qrupu başlıqdır. Buğdada çiçek grubu demek mürəkkəb sümbüldür. Mürəkkəb sümbülü həmçinin var deyə bilərik. Demek buğda, arpa, çovdar. Albalı, albalıda çiçek grubu şagirdler sadə çətirdir. Yeçürcü, yeçürcü çiçek grubu mürəkkəb çətirdir. Bura biz əlavə deyə bilərik. Misal üçün, razyananı. Daha sonra soğanı. Qarğıdalı, qarğıdalı şagirdler, bu da mən qıça kimi götürmüşəm. Çünki qarğıdalda iki çiçək qrupu var. Əgər dişi dilsə, bu da qıçadır. Erkək dilsə, sükücə çiçək qrupudur. Yəni, çiçək qrupu arasında burada bizə qıça verildiyinə görə məhz qıça götürdüyü üçün, çünki qıça başqa heç bir bitkidə yoxdur. Daha sonra F inci çiçəyi, inci çiçəyin çiçək qrupu sadə salxımdır. Bağa yarpağı, bağa yarpağın çiçək qrupu sadə sümbüldür. Bir daha onu deyim, misal üçün, sadə sümbüldə çiçəklər çiçək oxu üzərində saflaqsız yerləşmişdir, deyə bilərik. Daha sonra vələmir, vələmirin çiçək qrupu şagirdlər süpürcədir və zəncirdir, zəncirdinin çiçək qrupu səbətdir. Səbət çiçək qrupunun tərifi necə idi? Əsas oxu genişlənmiş və ətləşmişdir. Çiçəklər çiçək oxunun üzərində, yəni çiçək qrupunda səbətin üzərində saplaqsız olaraq yerləşir. Bu da zəncir otu və səbət çiçək qrupu haqqında qısaca məlumat. Davam edək. Çiçəklər gövdə üzərində tək-tək və ya qrup halında toplanır. Çiçəklərin qrup halında toplanaraq çiçək qrupuna müraciət edirlər. Çiçəklər niyə şagirdlər qrup halında toplanır? Bəzi bitkilərin çiçəkləri balaca olur və həmin çiçəklər həşəratları uzaqdan cəlb etməyəcək. Yəni balaca olduğu üçün yarpaqların arasında belə deyək görsənməyə bilər. Buna görə də xırda çiçəklər bir yerə toplanaraq böyük bir çiçək qrupuna müraciət edir ki, bu da həşəratları uzaqdan cəlb edir. Amma misal üçün biz heyva deyə bilərik, şərtlər deyə bilərik ki, bunların çiçəkləri böyük olur və onlar qrup altında yığılmağa ehtiyac yoxdur və bu çiçəklər tək-tək yerləşir. Növbəti tapşırıq, crossword-un boş xanalarına uyğun gələn çiçək qruplarının adlarını yazın. Şərtlə birinci buradan başlamışam mən. Çünki üçüncü hərfi ki, ümumiyyətlə dörd tərəfli çiçək qrupu bir dənə qıça var. Daha sonra deməli, burada çətri yazmışam. Daha sonra axırıncı hərfi q olan bir dənə çiçək qrupu var ki, bu başlıqdır. Daha sonra burada sümbülü yazmışam şagirdlər çiçək qrupu olaraq və artıq bu demək formalaşır süpürcə çiçək qrupudur və ən sonuncu çiçək qrupu olaraq da salxım yazmışam. Salxım da bölünür iki yerə, sadə salxım, mürəkkəb salxım. Sadə salxımda bir əsas oxu üzərində çiçəklər növbə ilə saplaq üzərində yerləşir. Bir neçə sadə salxımda birləşərək mürəkkəb salxımda əmələ gətirir, deyə bilərik. Və növbəti tapşırıq. Növbəti mövzu, yəni toxumun quruluşu. Biz burada şagirdlər sualların yerinə toxumun hissələrini yazmalıyıq. Ümumiyyətlə dedik ki, toxum 3 hissədən ibarətdir əsas. Ehtiyat qida maddəsi, qabıq və rüşeyni. Fərqi yoxdur, bir ləpəli, iki ləpəli bitkidir şagirdlər. Rüşeyni hissələri eynidir. Fərq sadəcə olaraq ləpə yarpaqlarındadır. Yəni, iki ləpəllər sinifində toxumlarında iki ləpə var, bir ləpəllər sinifində toxumlarında bir ləpə var. Yəni, tək fərqimiz bundan ibarətdir. Yəni, lobyan toxumu, rüşeym kökü, rüşeym gövdəciyi, rüşeym tumurcuğu və ləpə yarpaqları, buğdan dən meyvəsi isə rüşeym kökü, rüşeym gövdəciyi, rüşeym tumurcuğu və ləpə yarpağı olan rüşeymə malikdir. Yəni, burada tərk fərqimiz ləpə yarpaqlarının sayı şagirdlər. Növbət tapşırıq. Toxum, toxum qabığı, ehtiyat qıda maddəsi və rüşeymdən ibarətdir. Toxumunda ləpələrin sayına görə bitkilər bir ləpəli və iki ləpəlilər olaraq iki sinifə bölünür. Yəni, bir ləpəli və iki ləpəli dediyimiz şagirdlər
sistematik kategori olarak sinifdir. Devam etsək. Cədvəl dəftərinizə çəkin və buraxılmış əlamətləri sual işarəsinin əvəzinə yazın. Birinci lobya bitkisidir. Ləpərpaqların sayı 2-dir. Və biz artıq dedik ki, şagirdlər, əgər toxumunda 2 ləpərpaq varsa, demək bu 2 ləpərlər sinifidir. 1 ləpər varsa, demək 1 ləpərlər sinifidir. Demək ki, lobya 2 ləpərlər sinifinə aiddir. Buğda, buğdanın toxumunda 1 ləpərpaq var şagirdlər, taxıllar sinifinə aiddir. Və demək ki, 1 ləpərlər sinifinə aiddir. Taxıllar səsləsinə üzüldüm, demək ki, 1 ləpərlər sinifinə aiddir. Soğan müşəmində bir ləpərpaq var, demək ki, bir ləpərlər sinifinə aiddir. Və qaymaq çiçəyin müşəmində iki ləpərpaq olduğu üçün bu da iki ləpərlər sinifinə aiddir. Və sonuncu tapşırılmış şagirdlər, şəkildə noxud toxumunun hansı hissələri göstərilmişdir. Bir rəqəm ilə göstərilmişdir müşəmin gövdəciyi, iki rəqəm ilə göstərilmişdir şagirdlər müşəmin tumurcuğu, 3 rəqəm ilə göstərilmişdir rüşeymin çökdüyü, 4 rəqəm ilə rüşeymin qabığı, 5 rəqəm ilə isə şagirdlər ləpə yarpaqları göstərilmişdir. Ləpə yarpağı dediyimiz buradan biraz aydın düşmüyor şagirdlər. Bura əslində istiqamətlənir. Hətta biz birini buradan uzada bilərdik. Çünki lobyanın və noxudun toxumunda 2 ləpə yarpağı var. Yəni 2 ləpə sinifinə aiddir. Tapşırıqlar bu qədər şagirdlər. Növbəti videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar.